Hansısa bir yaxşı iş görmək istəyirsiniz. Hansısa qərar vermisiniz ki, bir işi görüm. Harda görsünüz ki, sizə çətin gəlir, çox maneə var, bilin ki, xəzinə oradadır. Şeytan gəlir hansı əməldən daha çox gücünü səfərbər edir. Bilir ki, orada daha çox qazanacaqsan. Məsələn, qərar vermisən ki, sabah filan kəsə yardım eləyəcəm. Gördün ki, yardım çox ağır gəlir. Bil ki, burada nəsə var, burada bir fayda var. Dedin ki, bu gecə durub biraz sübh namazından 15 dəqiqə tez durub namaz qılacağam. Gördün ki, yox, yapışdırıblar səni yatağa, qalxa bilmirsən, heç cür. Bil ki, Allahın xəzinəsi oradadır. Hansı əməlli üz ciddi müqavimətlə rastlaşırsan? Hansı xeyir işi üzə görürsünüz ki, maneə çoxdur, onu eləmək çətindir, bilin ki, orada Allahın xüsusi rəhməti var və şeytan orada insana daha çox